Məli, molar qatılığı 1 olan 100 ml natrium hidroksid məhlulunun yenə də molar qatılığı 1-ə bərabər olan 100 ml xlor turşusu ilə neytrallaşması üçün neytrallaşma zamanı natrium və hidroksil ionlarının sayının zamandan asılı olaraq dəyişməsi haqqında hansı cavab doğrudur? Bunu müəyyən eləmək üçün reaksiyanın tənliyini tərtib etməliyik biz. Əgər ion tənliyi şəklində Bu molekulyar tənlikdə ion tənliyi şəklində tərtib eləsək, tam ion tənliyini tərtib eləndə zaman burada su yaranır, məhlulda olan ionlar. Gördüyümüz kimi natrium ionları dəyişməz qalır, OH ionları isə azalır. Yəni bərabərlərin sol tərəfində OH varsa, sağ tərəfində OH ionlarını görmürük. Ona görə də doğru cavab, e, deməli natrium ionlarının sayı dəyişmir. Hidroksil iyonlarının sayısı ise azalır. Doğru cevap B bendidir.